Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Kaçmaz rayonunun Navran qəsəbəsi yaxınlığında baş vermiş yangının söndürülmesi için Fövqəladə Hallar Nazirliyi tarafından tedbirler devam ettirilir. Yangının söndürülməsini sürətləndirmək məqsədilə Nazirliyin aviasiya dəstəsinin helikopteri yangın söndürmə işlərinə cəlb olunub. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Küləkli hava şəraiti yangın söndürmə işlərini çətinləşdirir. Yangın söndürmə işləri davam etdirilir.